İlahi sevgi yoxsa qorxu? Niyə biz hesab edirik ki, düzgün yolla irəliləmək üçün qorxmaq lazımdır? Təşəkkür edirəm. Bu çox aktual bir sualdır. Hər dəfə bu sual üzərində insan düşünür. Allahı sevmək lazımdır, yoxsa Allahı və Allahdan qorxmaq lazımdır? Gözəl bir kəlamların bəzisində deyir ki, insanlar var, Allahdan qorxaraq ona ibadət edərlər. Bu deyir qulların ibadətidir. Yəni mən də öz təcrübəmdən deyim ki, var bu cür insanlar. Vay, Allah məni cəhənnəmə salar. Vay, bu ibadətim qəbul olunmaz. Yəni bu insanın temperament xarakteridir. Bunu heç cürə başqa cür dəyişdirmək mümkün deyil. Bəziləri, məsələn, cənnət və sair şeylərdən şövqə gələrlər və Allaha bir növ yaxşı mənada tamahkarlıq məqsədi ilə ibadət edərlər. Bunlar tacirlərin ibadətidir. Nə verim, nə alım. Mən sənə ibadət verirəm, sən mənə filan şey verirsən. Allahla əhd peyman aparırlar. Bunlar tacirlərin ibadətidir. Bir dəstə də insanlar var ki, nə cəhənnəmə görə, cəhənnəmdən qorxub, nə cənnətə tamah salıb, yox. Sadəcə Allahın ibadətə layiq olduğun biri ibadət edirlər. Bunlar hür insanların, azad insanların ibadətidir və bu ən üstünüdür. Yəni deməli biz belə bir nəticə əldə edirik ki, ümumiyyətlə nə Allaha, nə ondan gülərək ibadət eləmək müsbət şeydir, nə qorxaraq. Bunlar bir yerə çatdırmayacaq insanları. Əlbəttə ən yüksək mərtəbəyə ki, insan gəlsə ki, ilahi, mən səni ibadətə layiq bilirəm, ibadət edirəm. Həzrət Əlinin kəlamlarından biri var idi, keçən səfər mən oxudum, dəhşətə gəldim. Əgər məni cəhənnəmə salsan, mən oradakılara səni sevdiyimi deyəcəyəm. Əlbəttə, Həzrət Əli ara cəhənnəm ara. Sadəcə öz sevgisini Allaha bildirmək üçün bu cür ifadə edir. Mən yenə də belə düşünürəm ki, əsl azad insanlar bunun ortasında qalıb. Mən özüm də görmüşəm ki, bəzi heybətli insanlar var ki, biz o insanın bizə olan hörmətini, sevgisini itirdiyimizdən qorxarıq. Allahdan qorxmaq bu anlamdadır. Yəni olmaya mən bir şey edərəm ki, Allahın gözündən düşərəm.